Qəbələ-Xankəndi ultramarafonuna yekun vuruldu. 192 kilometr məsafəni əhatə edən marafonda 5 ölkədən 81 idmançı iştirak etdi. Sonuncu mərhələdə atletlər Ağdamdan Xankəndiyə kimi 28 kilometr məsafəni qət etdilər. Kişi və qadınların mübarizəsində ilk 3 yeri tutan idmançılar hədiyyələrlə, eləcə də medal və sertifikatlarla təltif olundular. 192 kilometrlik ultramarafonun qalibidir, xanımlar və cənablar. Mükafatları Gənclər və İdman naziri Fərid Qayıbov və Azərbaycan Atletika Federasiyasının prezidenti Cavid Qurbanov təqdim etdilər. İştirakçıların sayı sevindirici hal odur ki, artıbdır. Həm yerli idmançılarımızın sayı, həm də gələn qonaqlarımızın ölkələrindən artıq 5 ölkə gəlmişdir və bu ultramarafonda iştirak etmişdir. Dediyim kimi iştirakçılar, xanımların sayı artıbdır. Yəni finişə çatanların sayı artıbdır. Təbii ki, bu onu göstərir ki, biz düzgün yoldayıq və bu cürə ultramarafonları yəni ənənəvi hala salıb hər il keçirməyə planlaşdırırıq. Gələn ildə ümid edirik ki, ənənə olaraq bu Xankəndi marafonu davam edəcək. Digər istiqamətlər üzrə bu Xankəndi marafonu davam edəcək və ölkəmizin idman salnaməsində öz yerini tutacaqdır. Ümumi nəticələrə əsasən kişilər arasında Türkiyəli atlet Üzeyir Söyləməz birinci oldu. İkinci yeri də Türkiyəli idmançı Ömər Alkanoğlu, üçüncü yeri isə Gürcüstandan olan atlet Georgi Lamidze tuttu. Geldim, bu doğayı izledim, izleyerek koştum çünkü çok güzel bir doğası var gerçekten. İyi ki aldınız burayı, iyi ki burayı Türk toprağı yaptınız. Yani seneye tekrar gelmeyi düşünüyorum. Seneye tekrar koşmayı ve daha kalabalık dışarı gelmek istiyorum ki çok kişi bu güzelliği görsün. Xankəndi ultramaratonu çok güzeldi, organizasyon çok güzeldi. Umarım gelecek sene tekrar yapılır. Çok mutluyduk, her şey harikaydı. Emeği geçen herkese teşekkür ediyorum. Qadınların mübarizəsində son mərhələnin qalibi Ukraynadan olan Alyona Şevçenko oldu. Türkiyə təmsilçisi Hasibə Dəniz ikinci, Azərbaycanlı atlet Leyla Abdinova isə marafonu 3-cü sırada başa vurdu. 50 kilometrdən artıq ki, elə bir məsafə olmuyor ki, mən kövrəlməyim orada. Həddindən artıq həyəcanlı istərdim. Nə qədər çətin olsa da, nə də ağır olsa da bir amal var idi. Biz torpaqlarımızı azad etmişik. Biz şəhidlərimizi yad edirik. Çətinlik burada əsas iradə, dözüm, yəni özün özünə qalib gəlməsində. Sənin birinci növbədə rəqibin özünsən ki, sən özünə qalib gələsən, sona qədər dayanmadan qaçmaqdır, başqa etsin. Çətinlik yoxdur. Allah şəhidlərimizə rəhmət eləsin. Bu sevinci bizə yaşatdırdığı üçün Ali Baş Komandana da can sağlığı versin ki, doğrudan da biz gözəl bir həyat başlayırıq. Qarabağ dirçəlir, baxırıq, görürük ki, bütün hər yerdə tikililər gedir. İnşallah yaxşı olacaq hər şey. Gənclərə də ki, sağlam həyat tərzi arzu edirəm, hamı məşğul olsun. İnsanın sağlamlığı nədir, nasıldır? Ayaqlarda. Ayaq güclüsə insan çox ayaq üstə dura biləcək. Qeyd edək ki, Gənclər və İdman Nazirliyi, Bakı şəhər halqası və Azərbaycan Atletika Federasiyasının birgə təşkilatçılığı ilə keçirilən ultramarafon aprelin 10-da İdman paytaxtı Qəbələ şəhərində start götürüb. İştirakçılar Qəbələdən Ağdaşa 55, Ağdaşdan Bərdəyə 65, Bərdədən Ağdama 44, nəhayət Ağdamdan Xankəndiyə 28 kilometr məsafədə qaçıblar.